Davam edirik. Onlar bizi Qarabağa qovuşduranlardandır, qələbəmizin əsas pay sahiblərindəndir. Bütövlüyümüz uğrunda haqq savaşımızın, vətənə sevgimizin bariz sübutudur. Hər iki Qarabağ müharibəsində ürəyimizə tax quran şəhidləri bir binanın sakinləri bu cür anıblar. Şəhidlər ölmür, şəhidlər unudulmur və unutdurulmur. Nərmanov rayonu Koroğlu Rəhimov 22 ünvanında yerləşən binanın sakinləri də məhz belə bir təşəbbüslə çıxış ediblər. Binanın həyəti şəhidlərimizin şəkilləri ilə bəzədilib. Sakinlərin belə bir təşəbbüslə çıxış etməsi heç də təsadüfi deyil. 44 günlük vətən müharibəsində bu ünvanda yaşayanlardan da şəhidlik zirvəsini fəth edənlər olub. Binanın girişlərində şəkillərlə yanaşı, vətən borcu ödəyənlərin başqa bir borcu ola bilməz. Yaşasın Azərbaycan, əsgər ilə dost olan xalqın ordusu sağlam və əzəmətli olar və s. bu cür sözlərin əks olunduğu lövhələrdə asılıb. Müharibə başlayan günlər bina sakinləri, yəni hər gün saat 6-dan işdən gəlirdilər, saat 8-ə kimi işlərimizi görürdük. Ordumuza, prezidentimizə dəstək olduq, bu bayraqları düzəltdik. Hər gün, yəni hamı bina sakinləri öz əmək zəhmətlərini elədilər, bu plakatları qoydular, düzəltdik. Özümüz də fəxr elədik həqiqətən də bu müharibə başlayan gündən ki, cənab prezidentimizə, ordumuza dəstək oldu. Bina sakinləri 1-ci Qarabağ müharibəsinin şəhidlərini də unutmayıblar. Həmin şəhidlərin də tanıdılması və unudulmaması üçün onların şəkilləri də lövhələrə vurulub. Hansı ki, bu şəhidlər nə mərmidən qorxdu, nə müharibədən, nə düşməndən, nə də ölümdən. Ölümün gözlərinə dik baxdı onlar. Bu igidlərimizə də ölənlərimizə Allah rəhmət eləsin. O şəhidlərimizin qarşısında hamımız baş əyirik yəqin ki. Çünki onlar ömürlük özlərinə əbədi həyat yaşatdılar. Ali baş komandanımıza da Allah kömək olsun, Allah can sağlığı versin. Artıq bu torpaqlar bizimdir. Bizim bu eyni ilə də şəhidlərimizə olan hörməti bizə qazandıran hər bir Azərbaycan vətəndaşıdır. Binanın həyətində həm də şanlı bayrağımız dalğalanır. Öz bayrağımızla yanaşı, dost dövlətlərimizin də bayraqlarını burada görmək mümkündür. Bütün yüksəkliklərdən ucada dayanan bir zirvə var, şəhidlik zirvəsi. Hər kəs bu zirvəyə yüksələ bilmir. Vətən, torpaq, böyük amallar uğrunda canını fəda edənlər, heç nədən qorxmayanlar yalnız bu zirvəyə yüksəlir. Bu zirvədə dünyasını dəyişənlər isə ölmürlər. Əksinə, onlar əbədilik qazanırlar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Hürü Əliyeva, Orxan Qurbanov, İTV Xəbər.